Sentyabrın 27-sində Qarabağ cəbhəsində ermənilərin təxribatından sonra Azərbaycan ordusunun işğal altındakı torpaqlarımızı azad etmək üçün başlattığı vətən müharibəsindən 5 gün ötür. Hər keçən gün cəbhəyə yollanmaq üçün müraciət edənlərin sayı artmaqda, hərbi komissarlıqlar qarşısında sıxlıqlar yaranmaqdadır. Bütün bunlar bir çox məsələlərlə yanaşı həbsxanadakı məhbuslarla bağlı bir məsələni də gündəmə gətirib. Dustaqlar arasında peşəkar zabit və hərbi mütəxəssislər eləcə də könüllü döyüşə getmək istəyənlər üçün amnisiya aktı qəbul oluna, yaxud əf sərəncamı verilə bilərmi? Böyük Quruluş Partiyasının sədri deputat Fazil Mustafa hesab edir ki, bu işi təcili sürətdə gerçəkləşdirmək lazımdır. Stat. Ümumiyyətlə, müəyyən dərəcədə kiçik, hansısa bir insidentə dalaşmaya, xüsusilə ağır cinayət olmayan əməllərə görə həbsdə yatan xeyli sayda hərbiçilərimiz, zabitlərimiz var. Hesab edirəm ki, onlara şans verilməlidir. Dövlət bu istiqamətdə addım atmalıdır. Onların əfv olunması və kim ki könüllü olaraq döyüşə getmək istəyir, həmin şəxslərin proseslərə cəlb olunmaları yerində olardı. Bu, amnisiya yaxud da əfv formasında ola bilər. Amma təcili bu işi gerçəkləşdirmək lazımdır, çünki onların təcrübəsinə ehtiyacımız var. Statın sonu. Fazil Mustafa Milli Məclisdə bu məsələnin qaldırılmasını mümkün olduğunu vurgulayıb. Hüquq müdafiəçisi Navella Cəfəroğlu isə düşünür ki, həbsxanada olan həkimlərdən, hərbiçilərdən ibarət böyük bir batalyon yaratmaq olar. Bunun üçün isə mütləq sürətdə amnistiya aktı imzalanmalıdır.